Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün Dünyaya Baxışda izləyəcəksiniz. İsrail ilə Türkiyə arasında münasibətlər normallaşır. John Kerry Brexit'i müzakirə etmək üçün Avropada səfərdədir. Xalq Partiyası İspanyada parlament seçkilərində qələbə əldə edib. İsrail ilə Türkiyə arasında münasibətlərin normallaşması istiqamətində razılıq əldə edilib. 2010-cu ildə İsrail Həmas yaraqlı qrupunun əraziyə nəzarət etdiyinə görə blokadaya alınmış Qəzza zolağına yardım gətirən Türkiyə gəmisini saxladıqdan sonra iki ölkə arasında münasibətlər pozulmuşdur. 2010-cu ildə baş vermiş insidentdə 10 türk fəal öldürülmüşdü və Türkiyə hökuməti buna görə kompensasiya və Fələstinlilərin ərazisinin blokadasının aradan qaldırılmasını tələb etmişdir. Yüksək rütbəli rəsmlər münasibətlərin normallaşdırılmasının bir hissəsi olaraq bildirib ki, İsrail gəmiyə edilən ölümcül reydə görə üzr istəməli və hadisə qurbanlarının yaxınlarına və xəsarət alanlara 20 milyon dollar dəyərində pul ödənilməsi ilə razılaşıb. Razılığa iki ölkənin səfirliklərini bərpa etmələri də daxildir. Yüksək rütbəli Türkiyə rəsmisi bildirib ki, razılığa Türkiyə hökumətinin Qəzza zolağına humanitar yardım və digər qeyri-hərbi təchizatların çatdırılması və yaşayış binaları, eləcə də xəstəxanaların tikilməsi kimi infrastruktur layihələrində iştirak etmək də daxildir. Razılıq həm də Qəzza zolağında su və elektrik çatışmamazlığı kimi problemləri aradan qaldırmaq məqsədi daşıyır. ABŞ dövlət katibi John Kerry bazar ertəsi Brüsseldə və Londonda Britaniyanın Avropa İttifaqını tərk etməsinə dair referendumla bağlı görüşlər keçirmək üçün Avropada səfərdədir. Kerry Londonda gərgin siyasi vəziyyətlə qarşılaşacaq. Mühafizəkarlar Partiyasını təmsil edən baş nazir David Cameron cümə günü istefa verib. Bundan əlavə, Leyboristlər Partiyasının lideri Jeremy Corbyn'in də istefaya getməsinə dair təziqlər artır. O, partiya daxilində Brexit əleyhinə dəstəyi yüksəldə bilməməkdə günahlandırılır. Şotlandiyanın baş naziri Nicola Sturgeon bazar günü BBC telekanalına müsahibəsində Britaniyanın siyasi liderlərini səriştəsiz aldanırıb. Sturgeon həmçinin Şotlandiya parlamentinin razılıq verməyərək Brexit'də veto qoymaq səlahiyyətinə malik olduğunu deyib. Cümə axşamı keçirilən referendumda Şotlandiya böyük üstünlüklə Avropa İttifaqında qalmaq üzərində səs verib. Sturgeon bundan öncə də xəbərdarlıq edib ki, Şotlandiyanın ittifakda qalması üçün hər bir yola başvuracaq. Buna mümkün ikinci müstəqillik referendumu da daxildir. Brexit üzərində təkrar referendum keçirməklə bağlı petisiyaya artıq 3 milyondan çox imza toplanıb və bu, həm Leyboristlər, həm də Mühafizəkarlar Partiyası daxilindəki fraksiyaları bir araya gətirəcək parlament müzakirəsinə yol aça bilər. Dünyaya Baxış Web Xəbər Bülteni izləyirsiniz. İspanyanın müvəqqəti baş naziri Mariano Rajoy deyib ki, üzvü olduğu Xalq Partiyası bazar günü keçirilən növbədən kənar parlament seçkilərində səslərin çoxunu topladığına görə partiyası hakimiyyətə gəlmək hüququ əldə edib. İspanyada dekabr seçkiləri qənaətbəxş hesab edilmədiyinə görə seçkilər təkrar keçirilib. Nəticə mənim xoşuma gəldi. Mən Xalq Partiyasının daha çox yerə sahib olmasını istəyirdim. Amma düşünürəm ki, biz hökuməti təşkil edə biləcəyik. Biz yeni seçkilərə gedə bilmərik. Bu ölkə üçün pis nəticə verə bilər deyə Manuel Gomez adlı sakin bildirib. Rajon qalib gəldiyini iddia etməsinə baxmayaraq, o, ötən seçkilərdən sonraki ilə eyni vəziyyətdədir. Onun partiyası yeni hökumətin tərkib hissəsini müəyyən etmək üçün danışıqlar masasına qayıtmalıdırlar. Analitiklər bunun çətinliklər törədə biləcəyini ehtimal edir. Livan rəsmiləri bildirib ki, Suriya ilə sərhəd yaxınlığındakı kənddə intiharçıların bomba partlayışı azı 5 nəfərin ölümünə səbəb olub. Rəsmlərin bildirdiyinə görə bazar ertəsi 3 intiharçı Qaa kəndində partlayış törədib. İnsidentin baş verməsi nəticəsində 15 nəfər yaralanıb. Qanlı hücuma görə məsuliyyəti hələlik öz üzərinə götürən olmayıb. Qonşu Suriyada davam edən müharibə Livana da öz təsirini göstərir. Livan davamlı olaraq yaraqlı hücumlarına məruz qalır. Çilili oyunçu Francisco Silvia'nın vurduğu cərmə zərbəsi Argentinalı qapıçı Sergio Romero'dan keçərək Çilini ikinci dəfə Copa Amerika futbol çempionatının qalibi edib.
Bazar günü keçirilən oyun keçən ilin Copa Amerika finalının bir növ təkrarı olub. Belə ki, əsas vaxtda hesab açılmadığından komandalara əlavə 30 dəqiqə də oynayıblar. Ancaq yenə qapılara qol vurulmadığından maçın taleyini penalti zərbələri həll edib. Argentina yığmasının dünyada ilin oyuncusu adını kazanmış kapitanı Lionel Messi ilk penalti zərbəsini vursa da, onun zərbəsi qapıdan yan keçib. Sonraki iki Argentina oyuncusu zərbələri qola çevirsə də, bu Çili qarşısında qalib gəlməyə kifayət etməyib. Daha sonra Messi milli komandadan ayrılacağını elan edib. O, Argentinanın Tays Sports şəbəkəsinə bildirib ki, milli komandada kariyerası başa çatıb. Mən ən yaxşısını etmək istədim, alınmadı. Düşünürəm ki, hər şey sona çatdı. 29 yaşlı Messi Barcelona klubu ilə 4 dəfə Avropa Çempionlar Liqası titulunu qazanmasına nail olub. Mühüm xəbər və reportajlarımızı, habelə bloglarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org'dur. Washington'dan Amerikanın Səsinin televiziya studiyasından sizə sağlaşıram. Salamat qalın.